Saz sənətində son illər çox böyük işlər görülüb və sazımız UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil olmuşdur. Bundan başqa sazımız sazımızda olan yeniliklərdən biri sazın notlaşdırılması oldu və 2007-ci ildə Azərbaycan Milli Konservatoriyasının dosenti Mübariz Əliyev Saz Məktəbi adlı dərsi yazdı və həmin dərsliyə Azərbaycan aşıq sənətində olan bəzi əsərləri, o cümlədən bir neçə klassik saz alanımızı notlaşdırdı və bu gün də daha yaxşı olardı ki, saz məktəblərində sazın notla ifası keçilsin. Sazın notla ifasını gənclər arasında ilk dəfə olaraq mənif etmişəm. 2010-cu il Respublika müsabiqəsində 2-ci yer layiq görmüşdüm və sazda fortepiano ilə opera kərimini ifa etmişdim notla. Həmin havanın adı Kərəm Köstüdür, lakin Üzeyir Yazbəyov Koroğlu operasında bu havadan istifadə etdiyinə görə bu daha çox opera kərimi kimi adlanır.